Türkiye'de Azerbaycanlı tur sürücüsü qəzaya səbəb olub. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, İskəndər Qasımov adlı sürücü Afyon Karahisar Antalya yolunda naməlum səbəbdən idarə etməni itirib. Nəticədə onun idarə etdiyi yük maşını bir avtomobilə çırpılaraq yolun əks tərəfinə keçib. Əvvəl traktora, daha sonra isə 4 maşına çırpılıb. Bir neçə metrdən sonra dayanan zaman tırın təkəri yanmağa başlayıb. Dəhşətli qəza nəticəsində Mehmet Balon adlı bir nəfər ölüb. Mehmet Çakmak və Zeynep Çakmak isə yaralanıb. Hadisə yerinə çoxlu sayda xilas edicilər cəlb edilib. Yanğın söndürənlərin müdaxiləsi ilə yanğını söndürmək mümkün olub.